18 sentyabr Milli Musiqi Günü münasibəti ilə kollektivi və bütün musiqi sevərləri təbrik edirik. Bəyovun Arşın Malala musiqili komediyası bir əsrə yaxındır ki, dünya ekranlarını və səhnələrini gəzir. Operetta 69 dilə tərcümə olunmuş, 4 dəfə ekranlaşdırılmış və təxminən 120 teatrın səhnəsində oynanılmışdır. Arşın Malalana dünyanın müxtəlif ölkələrində olan bu marağın sirri nədədir? Əlbəttə ki, mövzunun bəşəriliyində və Üzeyir Bəy musiqisinin gözəlliyində cazibəsi. Dahi bəstəkar Üzeyir Hacıbəyovun fortepiano əsərləri də yaradıcılığında geniş yer tutur. Hər il olduğu kimi bu ildə şagirdlərə həmin əsərləri tədris edirik. Bəstəkar Üzeyir Hacıbəyli tar çalğı alətinin texniki ifaçılıq imkanlarına, səslənmə xüsusiyyətlərinə istinad edərək, tar şərq musiqi təhsilini artıra bilən alətlərdən ən qiymətlisi və mühimidir, deyirdi. Tar bir solo alət olmaqla bərabər, eyni zamanda dahi Azərbaycan bəstəkarı Üzeyir Hacıbəyli tərəfindən dünya musiqi tarixində ilk dəfə simfonik orkestrin tərkibində səsləndirilmişdir. Böyük bəstəkar Leyli və Məcnun Muğam operasında Sərşərdə Mövbəlin ariyası üçün Heyratı Azərbaycan Zərb Muğamından istifadə etmişdir. Üzeyir Hacıbəyov, olmasın bu olsun operettasında qadın azadlığı mövzusu öz yerini tapmışdı. İlk dəfə olaraq qadın öz sevdiyi ilə qovuşmuşdu. Dahi şəxsiyyət, görkəmli bəstəkar Üzeyir Hacıbəylinin müharibə illərində yazdığı bütün mahnıları sanki bu günümüzü bir-bir vərəqləyir və bu vərəqlərin hər birində şəhidlərimizin özünün adı var. Sen